Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi və aidiyyatı qurumlarının əməkdaşları daxil olan məlumat əsasında Mingəçevir şəhəri Kənar küçəsi 1 ev 3 ünvanında yaşayan Həsənov Kəmaləddin Əli Baratoğluna məxsus həyətyanı sahəyə baxış keçirib. Baxış zamanı vətəndaş Həsənov Kəmaləddin Əli Baratoğlunun həyətyanı sahəsində satış məqsədi ilə aqoniya vəziyyətində kəsilmiş təxmini çəkisi 400 kiloqram olan 2 baş iri buynuzlu heyvan cəmdəyi aşkar olunub. Heyvan cəmdəylərinə organoleptik baxış keçirilən zaman heyvanların qansızlaşdırılmasının düzgün aparılmadığı məlum olub. Heyvan cəmdəylərindən nümunələr götürülərək ekspertizadan keçirilməsi üçün Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun laboratoriyasına göndərilib. Hazırda faktla bağlı araşdırma aparılır.